Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Daşkəsəndə 14 yaşlı oğlan intihara cəhd edib. Big Az Qafqaz Info'ya istinadən xəbər verir ki, dekabrın 11-i saat 20 radələrində Daşkəsən şəhərində yaşayan 2008-ci il təvəllüdlü İsmət Ağayev özünü evdə asıb. Anasının hadisəni vaxtında görməsi nəticəsində yeni yetimə xilas edilərək xəstəxanaya çatdırılıb. İsmət Ağayevə Daşkəsən Mərkəzi Xəstəxanasında tibbi yardım göstərilib. İlkin araşdırmalar nəticəsində məlum olub ki, hadisə ailə münaqişəsi zəminində baş verib. İntihara cəhd edən yeni yetimə ilkin ifadəsində bildirib ki, bir müddətdir ata-nənəsi kifayət, Xoşqədəm Hidayət qızının aparıcısı olduğu verilişə çıxaraq ailə daxili məsələləri müzakirəyə çıxarıb. O, keçmiş gəlini və nəvəsi haqqında müxtəlif fikirlər irəli sürüb. Uşaqların oğlundan deyil, başqa şəxsdən olduğunu iddia edərək DNT testinin keçirilməsini və keçmiş gəlinə verilən alimentin dayandırılmasını tələb edib. Faktla bağlı araşdırmalar davam etdirilir.